Ata var, arxayın ol ki var arxan. Ana var, atasız övlad böyüdür. Qadında bir kişi qeyrəti vardır. Atanın, ay Allah, sən özün qoru. Tutmasın övladın alə fəryadı. Allah göstərməsin. Atanın, ay Allah, sən özün qoru, tutmasın övladın alə fəryadı. Ananın qarğışı, naləsi, ahı, süt kəsər qabağın, tutmaz övlad. Atadır övladı üçün şan tək əriyən, qalmaz övladına biganə kimi. Ana, anadır şəm kimi qoyub övladın dolanan başına pərvanə kimi.